Değerli izleyicilerim, size bir dana mühteşem mənzil göstereceğim ki, ama evvelden deyim ki, bu mənzil satılmır. Bu mənzil yeni təmirden çıxıb. Təmiri isə gördüğünüz bu mebeller, bu qapları Əlizadə Deluxe şirkəti özü xüsusi zövqlə sifarişçi üçün yerinə yetirib. Sizə göstərməyə də məqsədim odur ki, əgər siz evinizi təmir etdirirsinizsə və yaxud da elətdirmək niyyətində düşmüşsünüzsə, bu səhifəyə sadəcə bir dənə girin. Girin, baxın, görün necə gözəl, zövqlü işlər görürlər. Məsələn, Prixojadakı mebel. Bir dənə bu zərifliyə baxın. Gəlir dizayner, evvə uyğun, qapılar, katalog boyu qabağı var. Deyir ki, bundan istəyirsən mənim mənzilim, yoxsa bundan istəyirsən. Seçirsən özü keyfiyyat, yəni əslində reklama ehtiyacı yoxdur. Sadəcə olaraq, istədim bir dənə sizə real görsədim ki, bu Renaissance Palace'da yeni təmirdən çıxan bir mənzildir. Bu mənzildə isə bütün əl işlərinin əksəriyyəti Əlizadə Deluxe-a aiddir. Bu qapılar, mətbəx mebeli, mətbəx mebelinin o zərifliyinə bir dənə baxın əzizləyicilər. Özü A-klaslı, yəni bu çakma deyil də, özüdür. Orijinalın özüdür. Qiymətlərlə bağlı özündən səhifəsindən yazarsın. Mən taq eləyəcəm bu videonun altında. Soruşarsınız, paqametri neçədir, yəni qiymətlər neçədir. Sadəcə zərifliyə bir dənə baxın əziz xanımlar. Möhtəşəm möhtəşəm. Keçək sizə qonaq otağında olan mebelləri də göstərdim. Baxın bir dənə də bura. Qonaq otağının student yeri, televizor arxası. Bu mebellər də Əlizadə Deluxe-a aiddir. Bunun qapısı zalın qapısı, digərlərindən fərqlənir. Fikir versən, yəni standart deyil, qeyri-adi ediblər. Eynən də yəni mebel. Həmən o gəldiyimiz hissədə Prixojada bax belə bir gözəl, zərif şüşəli komod da hamısı Əlizadə Deluxe-a aiddir. Təmir zamanı mütləq orada olan peşəkarlara müraciət edin. Onlar sizin üçün daha zövqlü, daha maraqlı şkaflar filan mebellər versinlər. Buna da baxın. Bu arada ona deyim ki, dəyərli izləyicilərim, bu mənzil satılmır. Sadəcə olaraq, siz o şirkətə müraciət edin. Sizin üçün də gözəl bu cür işlər görsünlər. Görüşürüz inşallah. Sağ olun.